Salam, hoş gördük hər birinizi. Neçə gündür səbirsizliklə gözlənən videolardan biri də məhz iş dəftəri ilə bağlı idi, xüsusilə də Azərbaycan dili iş dəftəri ilə bağlı idi. Mən isə imtahan ərəfəsindəyəm deyə, hal-hazırda da. Ona görə biraz video atmaq o qədər də asan olmur, amma yenə də sizlər üçün bu videonu çəkirəm. Başlayaq vaxt itirmədən. Zəka və ixtira. Verilmiş sözləri nöqtələrin yerinə yazaraq cümlələri tamamla. Ümumiyyətlə, bu sözləri yadınıza gəlirsə söz boğçasında keçmişdik. Göz işlədikcə, göz dəyməmək, bir göz qırpımında. Göz işlədikcə nə idi? Yəni, gözün görə bildiyi yer, bildiyi qədər. Gözünüzə artıq nə qədər görünürsə, o sahə nə qədər gözünüz görə bilirsə, göz işlədikcə o demək idi. Gözə dəyməmək. Yəni, məsələn, cümlələrdə də görəcəyik bunu, o şəkildə daha yaxşı anlayacaq. Gözə dəyməmək, yəni, baxdığın anda görə bilməmək. Məsələn, axtarırsan, baxırsan, amma görə bilmirsən. Gözə dəyməmək o mənadadır. Bir göz qırpımında, yəni bir anda o mənadadır. Başlayaq cümlələrdən. Birinci cümləmizdə, deməli, biz bu sözləri cümlələrdə yerinə qoyub yazacaq. Birinci cümləmiz. Uşaqların arasında anar, sizcə bunlardan hansı olar, bu üç sözdən hansı işlənə bilər? Uşaqların arasında anar gözə dəymirdi. Baxın, dəyişdi. Gözə dəyməmək idi, amma biz onu dəyişdiririk, yəni formalarına görə, zamana görə. Uşaqların arasında anar gözə dəymirdi. Bu nə deməkdir? Ümumiyyətlə, mənası da nədir? Dəymirdi. Yəni, görünmürdü. Biz anarı axtarsaq da onu görə bilmirdik. Deməli, anar orada yox idi. Ya da biz yaxşı axtarmırdıq. Axırı ki, bunun mənası o deməkdir ki, yəni, baxdığımız anda biz onu seçə bilmirik, görə bilmirik. Daha sonra, ikinci cümlə. Qatar stansiyada dayanmayıb, sonra ən axırında da verilib, ötüb keçdi. Qatar stansiyada dayanmayıb, bir göz qırpımında ötüb keçdi. İndi izah eləyəcəm niyə? Yazırıq bir göz qırpımında. Bir göz qırpımında. Bir göz qırpımında nə demək idi? Yəni, bir anda, dərhal. Qatar stansiyada dayanmayıbsa, demək, sürətlə nə edib? Dərhal, bir anda ötüb keçib. Yəni, stansiyada dayananların yanından bir anda ötüb keçib. Məhz bu, ona görə deyilir ki, bir göz qırpımında ötüb keçdi. Daha sonra, üçüncü cümləmizə baxırıq. Uzanan çəmənliklər insanı vale edirdi. Yerdə yalnız bir sözümüz qalıb. Bu da çətin deyil. Göz işlədikcə uzanan çəmənliklər insanı vale edirdi. Göz işlədikcə uzanan çəmənliklər insanı vale edirdi. Siz burada mənim xəttimə obsesiv yanaşmayın. Obsesiv yanaşmayın daha doğrusu. Yəni, takılmayın türklər demişkən, amma öz sözlərimizdən istifadə etməliyik. Ona fikir verməyin, çünki mən burada tabletin üstündə yazıram. Ona görə də səliqəsiz yazıla bilər. Əsas məzmuna fikir verək. Göz işlədikcə uzanan çəmənliklər insanı valeh edirdi. Yəni, gözün görə bildiyi yer qədər dedi, düzdür. Məsələn, biz hər hansı bir nəqliyyatda, maşında, qatarda, təyyarədə ola bilərdi hər hansı mənzərəni. Gözümüz, məsələn, həmin sürətə aid, məsələn, maşından keçirik. Biz bütün dünyanı gözümüzdə bir anda görə bilmirik ki, düzdür. Keçdiyimiz müəyyən yollar olur və gözümüz nə qədər sahəni görə bilirsə, o yerə deyirik ki, göz işlədikcə, yəni gözümüzün görə bildiyi qədər. Göz işlədikcə uzanan çəmənliklər insanı vale edirdi. Keçək B tapşırığına, çox qalmayaq üstündə. Mr. Smith-in ixtirası mətnində hansı suallara cavab yoxdur? Bu mətn kitabdakı, yəni dərslikdəki mətindən söhbət gedir. Gəlin elə sualları verə-verə araşdıraq da. Birinci sualımız, mühəndisin adı nə idi? Mühəndisimizin adının nə olması üçün mətnə baxırıq təbii ki. Adından da görüldüyü kimi Mr. Smith-in ixtirası. Baxın, Mr. Smith-in. Nəyə görə Mr. Smith-in? Baxın, mühəndis Smith. Görürsünüz, deməli, mühəndisimizin adı verilibmi? Verilib. Deməli, bu mətndə var? Var. Əlbəttə ki, var.
Mühendisin adı neydi? Smith. Düzdü mü? İngilizce yazdım. Smith. Bəli. Növbəti sualımız. Jonathanın peşəsi nə idi? Jonathan kim idi ümumiyyətlə? Verilmişdi bizə. Jonathan. Baxın, dənizçi Jonathan. Deməli, peşəsi nə idi Jonathanın? Dənizçi. Bu sualın cavabı da var və biz bunu da qarşısında yazırıq ki, dənizçi. Sərnişinlər hansı ölkədən gəlirdilər? Balonda səyahət etmişdilər də. Mətni uzun zaman əvvəl oxumuşduq. Balonda səyahət edib, hava balonunda qəzaya düşmüşdülər. Uşaqlar, burada o suala cavab yoxdur. Yəni, burada söz, yəni mətnin ümumi olaraq cümlə nədən başlayır? Mətn nədən başlayır? Giriş hissəsi. Deyir ki, sahili tapırlar, ancaq sahil xeyli uzaqdaydı. Hava balonunda nə qədər sərnişin var onu deyirdi, 5 sərnişin var. Daha sonra hava balonu aşağı yavaş-yavaş enirdi, sonra da birdən-birə harasa çırpıldı, qayalara çırpıldı təbii ki. Və onunla da qəza törəndi. Yəni, burada sərnişinlərin hansı ölkədən gəldiyi barədə bir məlumat verilmir bizə. Cavab yoxdur deyir. Məhz cavab yoxdur sualından biri də budur. Sərnişinlər hansı ölkədən gəlirdilər? Yəni, buna cavab yoxdur. Daha sonraki sualımız. Hava balonunda neçə sərnişin var idi? Elə bayaq oranı oxudum. Hava balonunda, baxın, hava balonunda 5 sərnişin var idi. 5. Gəlin, təkrar etmiş olaq. 5 nədir? Nə bildirir? Say bildirir. Yaxşı, hansı say? Sayın hansı növü? Miqdar sayı. Təqribidir, yoxsa dəqiqdir? Əlbəttə ki, dəqiq miqdar sayıdır. Afərin. Ümidvaram, özünüz tapırsınız bunları. Hava balonunda neçə sərnişin var idi? Təbii ki, 5 sərnişin. Sözlə də yaza bilərsiniz, rəqəmlə də yaza bilərsiniz. Bunun heç bir fərqi yoxdur. 5 də yaza bilərsiniz. Yəni, sözlə bu şəkildə. Onu da... Yox, onu hələ keçməmişik. Rəqəmlə də bu şəkildə. Smith-in itinin adı nə idi? Smith-in itinin adı məncə yox idi, amma yenə də baxaq, diqqətli olmaq lazımdır. Daha sonra baxaq. Görürsüz, Smith-in iti yox. Smith-in adı verilməyib uşaqlar. Sadəcə mətn boyu Smith-in iti olaraq keçir. Yəni, onun adı verilmir. Ona görə deyirik ki, bu suala da cavab yoxdur. Deməli, hansı suallarımıza cavab olmadı? Sərnişinlər hansı ölkədən gəlirdilər? Baxın, indi mavi ilə. Sərnişinlər hansı ölkədən gəlirdilər? Bir də Smith-in itinin adı nə idi? Bu suallara mətndə cavab yoxdur. Amma digər suallara mətndə cavab var. Hansı ki, biz onları cavablandırdıq. Növbəti tapşırığa keçirik. Mr. Smith-in ixtirası mətni məşhur yazıcı Jules Verne-in əsərindən bir parçadır. Bilməcəni həll etsən, bu əsərin adını müəyyənləşdirə bilərsən. Bilməcəni həll eləmək. Baxaq, görək necə bir bilməcədir. Aha, bizə bu kimi kəlmələr verilib. Deməli, 1, 2, 3, 4, 5. 1, 2, 3 söz birləşməsidir. Və birində 5 hərf var, birində də 3 hərf var. Biz nəyə görə tapacağıq? Nəyə əsaslanıb tapacağıq? Təbii ki, bizə verilmiş bu cədvələ əsasən tapacağıq. Baxın, uşaqlar. İndi izah eləyəcəm nəyə görədir. Ulduz verilib, düzdür. Dairə verilib və kvadrat verilib. Fiqurlar verilib. Doğrudur mu? Sonra onların altında da rənglər, yəni bu hissəyə aid olan qırmızı rənglərdir. Bu hissəyə aid olansa mavi rənglərdir. İndi, baxın, ulduzun altında, eyni zamanda qırmızının sətrində verilən, deməli, ulduz içi qırmızı olan hansı hərf olacaq? S hərfi, yəni S. Ulduz içi mavidirsə L, yəni L hərfin. Dairə, içi qırmızıdırsa, baxın, içi qırmızıdırsa A, dairənin içi mavidirsə D, eyni ilə kvadrat, kvadratın içi qırmızıdırsa R, kvadratın içi mavidirsə I hərfi olacaq. Yəni, bunu başa düşdük də, düzdürmü? Ona görə başlayaq.
Başa düşdüyü üstündə yazmağa başlayaq, vaxt itirməyək. Deməli, birinci, qırmızı ulduz, amma qırmızı ulduz verilib. Deməli, baxırıq, haradır? Ulduzun altına baxırıq, qırmızı ilə birləşdiyi nöqtəyə. Hansı hərfdir? Təbii ki, S. Kvadrat, amma mavi rəngdə verilib. Kvadratın altına baxırıq, amma mavi. Mavi kvadrat, deməli, İ hərfidir. Daha sonra, kvadrat bu dəfə qırmızıdır. Qırmızı, kvadrat. R hərfi. Ulduz bu dəfə mavidir. L hərfi. Və yenə də burada təkrarçılıq olmasın deyə bilirik ki, mavi kvadrat İ hərfi idi, düzdür. Alındı birinci hissədə sirri sözü. Baxaq, dairə. Dairəmizə keçid eləyirik. Deməli, dairə, qırmızı dairə verilib. Dairənin altında eyni zamanda qırmızı A. Ortada mavi dairə verilib. Deməli, D hərfi. Yenə təkrar olur deyə A hərfini yazırıq. Hansı birləşməni aldıq uşaqlar? Söz birləşməsi aldıq. Sirri, ada. Deməli, Jules Verne'nin Sirri adı əsərindən bir parçadır. Tapa bildik? Bildik. Ona görə özümüzü alqışlayaq, bir zəhmət olmasa. Mətnə əsasən hadisələrin ardıcıllığını müəyyən edin. Ümumiyyətlə, mətnə yəqin ki, dəfələrlə oxumuşuq. Çünki mən də dərslikdə izah edəndə mətni oxumuşduq və tapşırıqlarını da etmişdik. Gəlin elə vaxt itirmədən, yəni bir də mətnimizi oxuyaraq uzatmadan söhbətimizi. Çünki mətn, əgər bu ərəfəyə gəlmisinizsə, bu mərhələyə gəlmisinizsə, demək ki, mətni oxuyub gəlmisiniz. Ona görə də mətni oxumağa bir ehtiyac duymuram. Başlayaq. Bizə hansı cümlələr verilib? Mr. Smith tonqal yandırdı, hava balonu qəzaya uğradı, sərnişinlər Mr. Smith-i tapdılar, qəzadan sonra mühəndis yoxa çıxdı, dənizçi və dostları qida axtarmağa getdilər, sərnişinlər adaya düşdür və nəhayət dənizçi tonqal qalamağı təklif etdi. Bu cümlələr verilib. İndi bizə ardıcılıq istəyir. Ardıcılıq, sizcə ardıcılıq necə ola bilər? Əvvəl hansı hadisə baş verdi bunlardan? Birinci onu tapsaq, ikinciləri tapmaq, ikinciləri dedik də, yəni daha sonrakıları tapmaq daha asan olar. Birinci hər şey hava balonunun qəzaya uğraması ilə başladı. Hava balonu qəzaya uğradı və sonra nə oldu uşaqlar? Təbii ki, çırpıldı, qəzaya uğradı. Əgər qəzaya uğradısa da, nə edir? Yerə düşür. Düzdürmü adaya, yerə? Sərnişinlər adaya düşdülər. Deməli, ikinci olur, sərnişinlər adaya düşdülər. Üçüncü hansı ola bilər? Adaya düşdüyüdən sonra, yəni qəza baş verdi, adaya düşdülər. Bundan sonra mühəndisi itirdilər, yəni ayıldılar, gördülər ki, mühəndis ətrafda yoxdur, düzdürmü uşaqlar? Düzdür. Bəs bundan sonra, qəzadan sonra mühəndis yoxa çıxdı. Bundan sonra nə baş verir? Dənizçi istiqamət verməyə çalışır və dənizçi orada nə deyirdi? Bir dəqiqə, baxaq həmin hissəyə. Dənizçi deyəsən, tonqal qalamağı təklif eləyirdi. Bəli, bəli, baxın. Dənizçi Jonathan tonqal qalamağı təklif eləyirdi. Deməli, burada dördüncü olacaq. Dənizçi və, yox, özür istəyirəm, tonqal qalamağı təklif eləyir. Düz deyib, səhv işarə eləyirəm. Dənizçi tonqal qalamağı təklif etdi. Dördüncü bu olacaq. Beşinci, daha sonra sərnişinlər Mr. Smith-i axtarmağa başlayırlar. Axtardıqda axtaran da nə edir? Tapır təbii ki. Sərnişinlər Mr. Smith-i tapdılar. Son iki yerimiz qalıb. Dənizçi və dostları qida axtarmağa getdilər. Niyə görə? Uşaqlar soruşdunuz, niyə görə müəllim? Orada deyilirdi, baxın, dialoq keçmişdi. Dialoq nədir? İki nəfərin arasındakı söhbət. Orada deyirdi, bəs yeməyə nəsə bir şey var, Smith soruşurdu. Ocaq qalaya bilmirsiniz. Dənizçi də deyirdi ki, xeyr, cənab Smith, heç birimizdə kibrit yoxdur. Smith də qarşılığında deyir ki, siz o edin, yəni siz bişirmək üçün bir şeylər tapın, bizsə Herbert-lə gedib ocaq qalamağa çalışarıq. Düzdürmü? O zaman deyirik ki, 6-cı dənizçi və dostları qida axtarmağa getdilər olur. Bəs ən sonuncu hansı olur? Təbii ki, biri qalır, 7. Mr. Smith tonqal yandırdı. Herbert'in saatından
istifadə etməklə, yəni saatındakı şüşədən istifadə etməklə nə etmiş oldu? Eyni zamanda da günəş şüasından istifadə etməklə tonqal qalamış oldu. Deməli 7 1 5 3 6 2 4 şəklində oldu bizim ardıcıllığımız. İndi digər tapşırığa keçirik. Uyğunluğu müəyyən edin. İşini həvəslə, yorulmadan yerinə yetirən uşaqlar. İşqolik bizdə də var əslində o söz, ingilislərdə də var. Amma türklərdə də daha çox deyilir. İşgüzar mənasında. Əgər bir insan işini həvəslə yerinə yetirirsə, yorulmadan yerinə yetirirsə, səhər, gecə, gündüz, axşam demədən çalışırsa, deməli o insan işgüzar insandır. Düzdürmü? Daha sonra problemin düzgün həlli yolunu tapan. Ümumiyyətlə, problemin düzgün həlli yolunu tapmaq üçün problemi tapmaq lazımdır. Problemi tapa bilən, problemin nədə olduğunu anlaya bilən, daha sonra isə ona uyğun həll yolu seçən adama zəkalı adam deyilir. Yəni, zəkası var ki, tapır yolunu. Üçüncü, mübariz, dözümlü, möhkəm xarakterli insana iradəli deyilir uşaqlar. İradəli, yəni yazılıb mübariz, dözümlü, möhkəm xarakterli. Yəni, əgər qarşısına məqsəd qoyursa və tez, belə deyim, imtina etmir, tez vaz keçmir, qarşısına məqsəd qoyur və çabalayır, mübariz olur, hər bir çətinliyə dözür, möhkəm qalmağa, qatı qalmağa çalışır, məhz bu insanlara da iradəli insan deyirlər. Yəni, hər təsirə uymur, hər təsir onu çox yaxşı təsir etmir ya da çox pis təsir etmir. Bu şəkildə insanlara iradəli insan deyirlər. Problemi həll etmək üçün, dördüncünü oxuyuram, problemi həll etmək üçün insanları birləşdirən. Təbii ki, buna lider deyilir avtomatik olaraq. Niyə görə uşaqlar? Məsələn, liderin hansı xüsusiyyətinə görə seçilir? Hər kəsi motivasiyon edə bilən, yəni hər kəsi motivasiya edə bilən, hər kəsi bir araya cəmləyə bilən, təşkilatçılıq qabiliyyəti yüksək ola bilən, öz sözünü deyə bilən, və hər kəsin yanında hörmət, izzət sahibi olan insana təbii ki, lider deyilir. İndi həmin sözləri, uşaqlar, biz burada yerinə qoyacaq. Mr. Smith-in xarakteri. Baxaq, Mr. Smith-in xarakterində. Özünə gələn kimi vəziyyəti aydınlaşdırdı və çətinlikləri dəf etmək üçün işə başladı. Bura yazılıb ki, 1B, yəni... Bura necə yazacaq? İşgüzar. Baxın, B variantı nə idi? İşgüzar deyildi, onu nəzərdə tutur. Əlindəki materiallardan istifadə edərək, o dərdə etmək üçün vasitə düşünüb tapdı. Bu, onun necə biri olduğundan irəli gəlir? Təbii ki, də zəkalı biri olduğundan irəli gəlir. Demək, 2-yə C. 2-yə C olacaq. Kimsəsiz adada yoldaşlarından ayrı düşməsinə baxmayaraq, sağ qalmaq uğrunda mübarizə apardı. Bu, onun iradəli olmasına uşaqlar. İradəli idi, baxın, elə mübarizə sözünü görürsünüz. Burada da mübariz dözümlü nə deyirdi? İradəli deyirdi. Deməli, 3-ə A gedəcək, yəni iradəli. İradəli. İkinciyə zəkalı. Üçüncüyə də yerdə hansı qalır? Təbii ki, lider qalır. Ona da yazacaq 4-ə C. 2-yə Ç idi. Orada quyruğunu yazmamışdım. 4-də də C. Problemləri həll etmək üçün digər yoldaşlarına yol göstərir, onlara tapşırıq verirdi. Yəni, yol göstərə bilir, istiqamət göstərə bilir, təşkilatçılıq edə bilir, bir yerə yığa bilir, öz sözünü deyə bilirsə, təbii ki, bu onun liderlik xüsusiyyətindən irəli gəlir. Baxaq, kimsəsiz bir adaya düşmüş, növbəti tapşırığa baxıram, 3-a tapşırığı, kimsəsiz bir adaya düşmüş Robinson Crusoe haqqında hekayə yaz. Hekayənin planı verilib bizə. Gəminin qəzaya uğraması, Robinson Crusoe'un tək adaya düşməsi, Robinsonun adada rastlaşdığı problemlər, Robinsonun problemləri həll etməsi, Robinsonun vətəninə qayıtması. Deməli, 5 xəttdən ibarətdir. Hekayə planı 5 əsas xəttdən ibarətdir. Biz buna uyğun giriş, əsas hissə və sonluğu
düşünməliyik. Uşaqlar, Robinson Crusoe'un ümumiyyətlə hekayəsi dediydi, o 28 il adada tək qalmışdı. Bəli, 28 il adada tək qalandan sonra, bilmirəm, oxumusuz, eşitmisiz ya da kimdənsə, vətəninə qayıda bilir. Müxtəlif çətinliklərlə üzləşir təbii ki. Orada dəniz quldurlarının hücumuna məruz qalır, orada yerlilərin xarakteri vəhşi olur, onlarla belə deyim, yollaşa bilmir, yola gedə bilmir. Ümumiyyətlə, təbiətin dəcəllikləri də olur Robinson Crusoe-a qarşı. Onların hər biri ilə Robinson Crusoe nə etmək məcburiyyətindədir? Baş-başa gəlmək məcburiyyətindədir, yəni qarşılaşmaq, üz-üzə gəlmək məcburiyyətindədir və onları dəf etmək, yəni çətinlikləri dəf etmək məcburiyyətində olur və 28 ildən sonra da öz vətəninə qayıda bilir. Ümumiyyətlə, Robinson Crusoe bir də onu deyim ki, burada mən oxuduğum qədərilə Robinson Crusoe yadında qalanlardan, məsələn, orada nitq axı, ondan başqa tək deyir adada qalırdı. Ondan başqa heç kim adada olmadığı üçün, təbii ki, insan sosial varlıqda deyirik, yəni həyat bilgisindən də keçirik. Cəmiyyətin içərisində formalaşan sosial varlıqda, ünsiyyət nəticəsində bir-biri ilə ünsiyyət vasitəsilə danışırlar, problemi həll edirlər, inkişaf edirlər. Yəni, düşünün ki, bir adaya düşürsünüz və qarşınızda, ətrafınızda insanlar yoxdur və siz sosial olmaqdan tamamilə kənarlaşırsınız. Və dəli olmamaq üçün özünə məşğuliyyətlər tapmaq istəyirdi, gündəlik tuturdu, öz hekayələrini yazırdı, öz başına gələnlərini yazırdı. Eyni zamanda da saatı müəyyən eləməyə çalışırdı ki, gecə, gündüz və bununla yanaşı nitki körranmasın deyə tutubuşlarla belə danışırdı. Yəni, Robinson Crusoe'un 28 illik həyat mücadiləsi türklər demiş, yəni həyat mübarizəsi doğrudan da çətin olmuşdu. Giriş hissəyə, ümumiyyətlə, Robinson Crusoe'un gəmisi acınacaqlı bir şəkildə qəzaya uğruyur. Robinson Crusoe, belə deyə bilərik başlayanda, Robinson Crusoe bu gəmidən gücbəla ilə sağ qurtarır, yəni hələ canını gücbəla ilə sağ qurtarır. Adaya düşdüyünə görə sevinir, baxın, Robinson Crusoe'un tək adaya düşməsi verilib burada. Adaya düşdüyünə görə çox sevinir. Amma onu gözləyənlərdən, yəni qarşıda onu gözləyən hadisələrdən xəbərsiz olur. Nəyə görə xəbərsiz olur? Ona görə ki, mən bayaq da dedim. O, bu adada 28 il keçirəcəyi fikri yox idi, yəni haqqında bir fikri yox idi. 28 il keçirəcəkdi bu adada və bu ada doğrudan da onun başına bir bəla olacaqdı, bəla açacaqdı. Əsas hissədə Robinson Crusoe artıq, baxın, Robinson Crusoe'un adada rastlaşdığı problemlər, bayaq da dedim. Robinson Crusoe təbii ki, insanın hansı problemləri ola bilər bir adaya düşürsə? Yemək problemi, yəni qida problemi, su problemi, içmək problemi, deyə bilərsiniz dəniz. Uşaqlar, dənizin suyu duzludur. Biz bəyən duzlu sudan içib susuzluğumuzu yatıra bilərik. Elə bir şey ola bilməz axı, okeanın, dənizin suyu duzludur. Bizə şirin su ehtiyatı lazım olur. Deməli, bununla yanaşı qida, su ehtiyatı, eyni zamanda da mənim danışdıqlarımı da qeyd edirsiniz. Robinson Crusoe insan sosial varlıqdır, yəni ətrafında insanlar olmadığı üçün o danışıq qabiliyyətini belə itirə bilərdi. Bunun üçün Robinson Crusoe hələ ora keçmirik, problemləri həll etməsinə keçmirik. Deməli, danışıq qabiliyyətini itirməyə başlayırdı yavaş-yavaş, bunun fərqinə varırdı. Su problemi, qida problemi, eyni zamanda dəniz quldurları hücum eləyirdi. Təbiətin dəcəllikləri, bayaq da dedim, təbiət təbii qüvvələri ona imkan vermirdi. Yəni, hava şəraiti var burada, okean, adanın içində, yəni necə olmalıdır? Təbiətin qüvvələri, dəcəllikləri, eyni zamanda da həmin adanın vəhşi sakinləri Robinson Crusoe'un problemləri idi, yəni rastlaşdığı problemləri idi. Robinson Crusoe o problemləri necə həll eləməyə çalışırdı? Təbii ki, mübarizəkar olmağa çalışırdı uşaqlar. Mübarizə aparırdı, iradəli olmağa çalışırdı. 28 il bir adada tək qalmaq heç kimsənin işi deyil. Yəni, kimsə doğrudan nadir insanlar onu eləyə bilər həqiqətən. 28 il çox-çox uzun bir müddətdir doğrudan da. Dedik bayaq da, nitqini itirməməsi üçün nə edir? Tutuquşlarla söhbət edirdi. Eyni zamanda saatı, zamanı bilməsi üçün qeydlər aparırdı. Başını qatmaq üçün öz gündəliyini, başına gələn hər gününə gəlirsə, onları qeyd edirdi.
Daha sonra Robinson Crusoe'un vətəninə qayıtması, 28 il bu problemləri həll etdikdən sonra nəhayət Robinson Crusoe vətəninə qayıtmış olur. Bu şəkildə sonlandıra bilərsiniz. Belə, keçək növbəti tapşırığa. Cümlələrdə səhv yazılmış sözləri müəyyən et. Sözlərin düzgün yazmaqla cümlələri köçür. Baxaq görə, hansı sözlər səhv yazılıb və onlarda necə düzəliş edə bilərik. Tərəvəzdə, dirilikdə yetişir uşaqlar. Dirilikdə yox. Y ilə yazılmayacaq. Nə ilə yazılacaq? Q ilə yazılacaq. Baxın. Dirilikdə. Axı, ondan sonra, yəni bu Q-dan sonra saitlə başlayan deyil də, samitlə başlayan şəkilçi gəlir. Baxı, D samitdir. Saitlə başlayan şəkilçi gəlmir, baxı, bizim orada Q-mız Y ilə əvəzlənsin. Ona görə biz nə deyirik? Dirilikdə yox, dirilikdə olur. Daha sonra. Bir arı pətəyində 10 mindən çox arı yaşayır. Bir arı pətəyində. Burada Q-yı əvəzlənməsi olmalıdır. Niyə görə? Axı, buradakı Q-dan sonra İ gəlib, yəni saitlə başlayan şəkilçi gəlib. Ona görə də artırılmalıdır. Pətəyində. Pətəyində. Gördünüz? Üçüncü cümləni oxuyuram. Qaz ördəkdən böyük olur. Burada səhv yazılmış söz ördəkdən də nə səhv yazılıb? Burada yenə də D, yəni Q-dan sonra gələn D-dır. D ilə başlayan, samitlə başlayan şəkilçi gəlib. Ona görə olmaz. Bu şəkildə yazılmalıydı. Növbəti cümləmizə keçirik. İnəyin südü yağlı olur. Burada da səhv var uşaqlar. Saitlə başlayan şəkilçi gəlib deyə inəkin yox, kınan yox, inəyin olur. İnəyin südü yağlı olur. Cümlələri bu boş yerləri boş yerə vermir. Cümlələri köçürərək həmin səhvləri düzəldəcəksiniz. Yəni, bir-bir cümlələri köçürəcəksiniz. Sonra mən yazdığım, məsələn, baxın, elə bil bu qırmızı sözlərin yerində bunları yazacaqsınız. Bir də bu sözləri yox. Onlar səhv idi. Biz düzəltdik. Aha. Dipçək sözünü uyğun şəkildə dəyişərək nöqtələrin yerinə yaz. Arif iri bir dipçəyə. Diqqətlə baxın. Arif iri bir dipçəyə torpaq töktü. İkinci də. O dipçəyə gül əkdi. Üçüncü cümləmizə. Dipçəyi pəncərənin qarşısında qoydu. Pəncərənin qarşısına qoydu. Biz burada D-nı niyə böyük hərflə yazdıq? Çünki cümlədə cümlə başlayırsa, ilk hərfi böyük hərflə yazılır. Üçüncü sinif ya, bunları bilməliyik. Hansı sözə saitlə başlanan şəkilçi artırdıqda Q-yə əvəzlənməsi baş vermir, deyir. Ha, şərti düzgün şəkildə oxumaq ən böyükdür. Məsələn, şərtində də belədir uşaqlar. Məsələn, həll eləmək istəyirsinizsə, şərti başa düşməlisiniz, təbii ki. Eyni ilə də sualın cavabını düzgün tapmaq üçün sualın şərtini düzgün oxuyub, düzgün başa düşmək lazımdır. Deyir, hansı sözə saitlə başlanan şəkilçi artırdıqda Q-yu əvəzlənməsi baş vermir. Baş verməyəni soruşur. Yəni, Q qalır yerində, Y-yə çevrilmir. Baxaq, küləyə. Məsələn, mən artırıram saitlə başlayan şəkilçi. Küləyə. Axı, dəyişdi. Ya da küləyin. Axı, dəyişdi. Düzdür mü? İndi baxıram lək sözünə. Ləki. Ləkin. Dəyişə bildir uşaqlar. Saitlə başlayan şəkilçi də artırsam, lək sözündəki Q dəyişmədi. Növbəti sözümüz verilib bilik. Biliyin. Saitlə başlayan şəkilçi artırıram, baxın. Biliyin, biliyə. Nə olur uşaqlar? Dəyişdi. Deməli, hansı dəyişmədi? Hansı söz də dəyişmədi? Hansı variant da dəyişmədi? Əlbəttə ki, lək sözündə, yəni B variantında
Dəyişmədi. Və nəhayət sonuncu tapşırığımız mürtəzədə verilmiş sözləri cümləyə uyğun şəkildə dəyişərək nöqtələrin yerini yazırıq. Birinci də lək sözümüz verilib. Bostanda bir neçə pomidor ləki salınmışdı. Bostanda bir neçə pomidor ləki salınmışdı. İkinci cümlə. Sənin biliyin hər zaman köməyinə çatacaq. Nəyin biliyin? Sənin biliyin hər zaman köməyinə çatacaq. Dovşan nəyi? Yenə sual verərək tapmaq ən asandıdır. Dovşan kökü çox sevir. Səsi çox vahiməli idi. Nəyin səsi? Küləyin. Küləyin səsi çox vahiməli idi. O, hər çətinliyin öhdəsindən gəlirdi. O, hər çətinliyin öhdəsindən gəlirdi. Uşaqlar, bitirdik zəka və ixtira ilə bağlı tapşırığımızı, yəni iş dəftərindən. Ümid edirəm, qaranlıq qalan bir məqam yoxdur. Özünüzə yaxşı baxın.